İndi göstərək Türkanın ilk dəfə müsabiqədə oxuduğu mahnı. Niyamədin müəllim? Hələ baxaq sonra səsini verək. Qızın özünü də verin də qızın. Mən deyim ki, sənin çox qəşəng siman var nə barədə? Yəni, sənin adını çəkməsələr, başqa dildə oxusan, elə bilərlər ki, sən xaricdən gəlmirsən. Mənim kimi qarasan. Amma haradasın da mənə baxanda başa düşürsən ki, Azərbaycan siması. Səndə başqa bir sima var. Ona görə də sən elə öz simanla da sözünü deyə bilərsən səhnədə. Sənə uğurlar arzulayıram. Təşəkkürlər, minnətdaram.